axtardığının sənə tərəf gəlməsini gözləmə. Sən onu axtar. Vallahi hal-hazırda işçiyə ehtiyacım var. Vaxtım varsa biraz gəzək söhbət edəyim. Qardaşımı bu sıxıntıların içində tək tənha qoymuş. Hər şey Allahın əlindədir, qızım. Sifariş çox. Dadı damağında qalmasa, məndən pis adam yoxdur. Mənim üçün yaşamağın heç bir mənası yoxdur. Bəyaz saçlı birisiyim. Səni soruşum. Mən Mahir Axtar.